Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Yeməyə başlayarkən edəcəyimiz zikri öyrənək. Bizlər yeməyə başlayarkən Bismillah, yəni Allahın adı ilə deməliyik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir, sizdən biriniz yeməyə başlayarkən Bismillah desin. Bəs biz niyə Bismillah deməliyik? Allah yer kürəsini bizim ehtiyaclarımızı ödəmək üçün yaratmışdır. O yağışı yağdırır, torpağı bərəkətli edir, meyvələr kimi digər qıda məhsullarını yaradır. Həmçinin heyvanlardan aldığımız ət və südü də bizlərə verən Allahdır. O bizə mükəmməl bir bədən, yeməyimiz üçün əllər, görməyimiz üçün gözlər, iyləmək üçün burun, çeynəmək üçün dişlər, dadmaq üçün dil, həzm etmək üçün mədə vermişdir. Bu səbəbdən də, əgər yeməkdən öncə onun adını anmasaq və yeməyi bitirdikdən sonra da əlhəmdülillah deməsək, bizə verilmiş bütün bu nemətlərin şükrünü də verməmiş olarıq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm həmçinin demişdir, sizdən biriniz yeməyə başlayarkən Bismillah desin. Əgər başlayarkən unudarsa, xatırladıqda Bismillah fi əvvəlihi və əxirihi desin. Bismillah Allahın adı ilə deməkdir. Fi da də deməkdir. Əvvəlihi başında, əvvəlində deməkdir. Əvvəl başlanğıc, əvvəl deməkdir. Əvvəlin cəmi isə əvvəlun və ya əvvəlindir. Və əxirihi və sonunda, əxir son deməkdir. Əxir sözünün cəmi isə əxirun və ya əxirindir. Beləliklə, Bismillah fi əvvəlihi və əxirihi əvvəlində və sonunda Allahın adı ilə deməkdir. Ey Allahım, mən nə yedimsə sənin adınla yedim və nə yeyəcəyəmsə də sənin adınla yeyirəm. Bu dərslik də bu qədər. Daha çox dua və zikirlərin mənalarını öyrənmək üçün YouTube-da və yeni kanalına abunə olmağı unutmayın. Vəssəlamu aleykum.